10 yaşlı Nərmini öldürməkdə təqsirli bilinən İlkin Süleymanov Bakıya gətirilib. Onun işi ağır cinayətlərə dair işlər üzrə İstintaq İdarəsinə verilib. Dindirilmə zamanı Nərmini necə saxladığını və ona nələr etdiyini açıqlayıb. Müəyyən edilib ki, Nərminin günlərdir saxlanıldığı yer natəmiz və soyuq olub. İstintaq zamanı Nərmini Yandırdığı benzin qabığı aşkar edilib. Məlum olub ki, benzinin hamısı istifadə edilməyib. Ölüm səbəbi isə başının arxasından aldığı daş zərbəsi ilə olub. Sonda isə yandırılıb. Yandırılarkən də videoya çəkilib. Hazırda faktla bağlı istintaq davam edir. O da məlum olub ki, 51 olduğu deyilən polis əməsi oğlu İlkinin divar qonşusudur.